Xarici işlər naziri Ceyhun Bayramov və Rusiya Federasiyasının xarici işlər naziri Sergey Lavrov arasında telefon danışığı baş dı. Nazirlər iki tərəflə əməkdaşlıq gündəliyinin aktual məsələlərini müzakirə ediblər. Regiondakı vəziyyət, o cümlədən üçtərəfli bəyanatların icrası ilə bağlı məsələlər müzakirə ediblər. Tərəflər həmçinin Ukrayna ətrafındakı mövcud vəziyyətə dair fikir mübadiləsi aparıblar. Telefon danışığı zamanı Habelə Azərbaycanın Ətatətin Təhlükəsizlik üzrə Əməkdaşlıq Forumunda sədrliyi çərçivəsində əməkdaşlıq müzakirə mövzusu təşkil edib.